Xalq artisti Ağaddaş Ağayevlə bağlı baş verən insidentin bəzi təfərrüatları məlum olub. Şərq TV AP istinadən xəbər verir ki, hadisə Binəqədi rayonu ərazisində xalq artisti Ağaddaş Ağayevin yaşadığı binanın həyətində özəl klinika ilə üzbəüz yerləşən ərazidə baş verib. Xəstəlikdən əziyyət çəkən xalq artistinin halı pisləşdiyi üçün klinikadan yardım istəyib. Evin eyvanına çıxan Ağaddaş Ağayev xəstəxananın personalına müraciətlə vəziyyətinin pis olduğunu, təcili həkim yardımına ehtiyacının olduğunu deyib. Mühafizəçi isə onu klinikaya dəvət edib. Bu zaman Ağaddaş Ağayev əlində olan baltanı mühafizəçiyə tulluyub. Balta yerə düşəndən sonra orada işləyən xadimənin ayağına dəyib.